Kəndli öz məhsulunu niyə birbaşa bazara çıxarmaqda çətinlik çəkir? Reallıq budur ki, bölgələrdən mal daşıyan, satış həyata keçirən satıcılar kəndlidən daha çox pul qazanır. Bir sözlə, kəndlinin min bir əziyyətlə başa gətirdiyi məhsuldan daha çox kəndli deyil, satıcı gəlir əldə edir. Bəs görəsən, kəndlinin məhsulunu birbaşa sahədən bazara çıxarılmasına əngəl olan səbəb nədir? Bu haqda əməkdaşımız Rəşad Vəkiloğlu danışacaq. Bir manat olan halda Bakı bazarında çiyələ 3 manatdır. Biz zəhmət çəkirik, 50-dən 60-dan yuxarı burada işçi işlədirik. Fermerlərin bir çoxu əkib becərdikləri məhsulu bazara çıxara bilmədiklərindən şikayətlənirlər. O əkib becərən çox qazanır, yoxsa Bakıda bazarda satan? Yox, əkib becərən qazanmasa onu əhməzax. Kəndli öz məhsulunu niyə birbaşa bazarlara çağırmaqda çətinlik çəkir? Mövcud durumsa budur ki, bazarlarda kənd təsərrüfatı məhsuluna görə ödənilən məbləğin demək olar ki, yarıdan azı onu əkib becərən kəndliyə çatır. Hazırda paytaxt bazarlarında 3 manat, 2 manat, 2 manat 50 qəpiyə təklif olunan çiyələk sahələrdə 1 manat, 1 manat 50 qəpik. 1 manat 50 qəpik, 1 manata təklif olunan kartof isə fermerlər tərəfindən sahələrdə 50-60 qəpiyə təklif olunur. Aradakı fərq onu göstərir ki, məhsul sahədən paytaxt bazarına gələnə qədər hardasa qiymət 2-3 dəfə dəyişir. Bəs görəsən, niyə fermerlər öz məhsullarını birbaşa sahələrdən paytaxt bazarlarına çıxara bilmirlər? Əgər fermer istəyirsə ki, fəsil vaxtı kütləvi məhsul çıxarılışı zamanı məhsulunu ucuz dəyər-dəyərməzə satmasın, artıq əvvəlcədən məhsulunu saxlanıcılara verilib saxlanma imkanlarına baxmalıdır və yaxud da elə məhsul seçməlidir ki, bunun saxlanması mümkün olsun. Paytaxt bazarlarına gətirilən digər meyvə tərəvəz məhsulları ilə bağlı da vəziyyət ürək açan deyil. Mən onu bilmirəm, bax, yerində bir 50-yə deməyəcəm. Mən avtovayçı deyiləm ki, mən buradan avtovaydan alıram. Bizə yol plusu var, benzin plusu var. Gözün nəzərə aldı həndir. Sənin oradan bəlkə bizə yol pulu var, olsun, benzin pulu var. Manata olan çiyələk, Cəlilabadda sahədə neçə gəlir bura? Valla onu yalan deyirəm mən, əmək buradan 70-80-ə götürür, 20 qəpik çörək pulu olar. Yəqin 2 dəfə olar da, bir dəfə oradan götürür, biri də buraya ətirir. Bəs niyə fermerlər öz məhsulunu birbaşa bazarlara çıxarmaqda maraqlı deyil? Biz öz məhsulumuzu özümüz məsələ çıxardıb, şəhər bazarlarında satsıq, biz gəlir əldə eləyə bilərik. Özü zəhmət çəkib gətirməyirik. Bilmirəm. Dəyər zəncirində təkcə məhsulun alışı iştirak eləmir. Məhsulun daşınması, hansı ki, nəzərə alsaq ki, kənd təsərrüfatı məhsullarının daşınması kifayət qədər o məhsulun kiloqramında pay tutur, onun boşaldılması, yığılması, saxlanması, sonra sıradan çıxma riski, məhsul satandan sonra məhsulun sıradan çıxma riski də var. Ona deyək ki, artıq illərdir Kənd Təsərrüfatı Nazirliyinin təşkilatçılığı ilə paytaxtın müxtəlif ərazilərində Kənd Təsərrüfatı məhsullarının satışını həyata keçirmək üçün həftə sonu onlarla yarmarkalar fəaliyyət göstərir. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.